İranda qəzaya uğrayan Türk təyyarəsinin pilotlarının qəzadan əvvəl İranlı həmkarlarından kömək istədiyi, lakin istəklərinin cavabsız qaldığı iddia olunur. Real TV Türkiyə mətbuatına istinadən xəbər verir ki, Türkiyəyə təcili eniş etməli olduqlarını bildirsə də, İran tərəfi buna icazə verməyib. Lakin İranın mülki aviasiya xidməti səslənən iddiaları yalan adlandırıb. Qurumun İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdürü Rıza Cəfərzadə, Türk pilotların onlardan eniş izni istəmədiyini, əksinə onların pilotlarla tez-tez əlaqədə olduğunu bildirib. Türk pilot texniki nasazlıq yarandığı üçün hündürlüyü azaltmaq istədiyini bildirdi. Hündürlüyü azaltdıqdan sonra isə təyyarə radarlardan itdi. Bizim Türk pilotların kömək istəyini geri çevirdiyimiz iddiası isə kökündən yalandır. Statın sonu. Cəfərzadə dost və qardaş ölkə Türkiyə ilə tam əməkdaşlıq şəraitində işlədiyini, İranın ilk dəqiqələrdən etibarən arama qurtarma əməliyyatlarına başladığını bildirib. Birləşmiş Ərəb Əmirliklərinin Sarca şəhərindən İstanbula uçan özəl təyyarə İranda qəzaya uğrayıb. Ekipaj üzvləri də daxil olmaqla 11 nəfərin həyatını itirdiyi qəzadan az sonra təyyarənin qalıqları aşkarlanıb. Şahidlər alovlanan təyyarənin həddindən artıq aşağı inərək Zagros dağına çırpıldığını iddia edir. Qəza qurbanlarının cənazələrinin Türkiyəyə göndərilməsi davam edir. Xatirə Məmmədova, Real TV.